Daxili İşlər Nazirliyi son vaxtlar artan kibertohum faaktları ilə əlaqədar əhaliyə müraciət edib. Nazirliyin hazırladığı maarifləndirici videoda insanların şəxsi kart məlumatlarını tanımadıkları şəxslərə verməsinin təhlükəli olduğu vurğulanıb. Qeyd edək ki, sosial şəbəkə və media resurslarında internet üzərində çoxsaylı dələduzluq və oğurluq əməlləri ilə bağlı şikayətlər yayımlanır. Kart məlumatları yalnız kartın sahibinə təqdim olunur və tam məxfi saxlanılması zəruridir. Özünüzü dolandırıcılardan qoruyun. Heç bir halda bank və şəxsi məlumatlarınızı digər şəxslərə təqdim etməyin. Kartdan karta pul vəsaitlərinin köçürülməsi üçün bank kartının üzərindəki 16 rəqəm kifayət edir. CVV kod və digər şəxsi məlumatların məxfiliyinə qorumaq vətəndaşın öhdəliyidir. Kibirdələdüzların qurbanına çevrilməmək üçün tanımadığınız şəxslərdən gələn şübhəli məktubları və linkləri açmayın. Daxili İşlər Nazirliyi vətəndaşları ayıq-sayıq olmağa, bu kimi detallara diqqət yetirməyə çağırır.